Əziz sinif yoldaşlarım, əziz Mingəçevir şəhəri 1 nömrəli məktəbin 10G sinif şagirdləri, 1980-ci ilin məzunları. Hamınızı xoş gördük. Hal-hazırda bizim yanımızda bizim 2 müəllimimiz var. Rus dili və ədəbiyyatını bizə tədris edən Leyla müəllimə, bir yarım qrupa, digər yarım qrupun müəllimi Sevil müəllimə. Əziz müəllimlərimiz, sizin qarşınızda baş əyirik. Nə yaxşı ki olmuşsunuz, nə yaxşı ki varsınız. Nə yaxşı ki bugün bizdən bir yerdəsiniz. Geyimimiz, hüququmuz biridir. Şagirdidir hamımızın adı da. Elə bil ki boyumuzda eynidir. Aman Allah nə xoşbəxtlik biz onda. Bir müəllim töhmətiydi dərdimiz. Bir töhmətdən için yanırdı. Hələ onda bilmirdik ki bunu biz bir gün necə həsrət ilə anarıq. Sağlığına böyle ki, yana sağlırsınız. Yani siz bizim yanımızda, şəxsən mənim yanımda, mənim valideynlər, şahidlər yanımda, ikisi də yanımda, yaxşıdır. Ama sizin sizinle yaxşıdır. Hamımız bir, elə bir ki biz olmaz. Nə belə hesab edirsin. Dünya hələ bizim üçün nağıldı. Min arzun alışırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağıl, özümüzü nə bəxtəvər sanırdıq. Məktəb illəri ömrümün ən şirin duyğulu qayğısız günləri. Hər anı bir ömrə bərabər seyirli günləri. Ən təmiz arzulu günləri. Bugün çox xoş bir gündür ki, 45 ildən sonra sinif yoldaşlarımızla görüşmüşük, görüş təşkil etmişik. Ən sevinci halda odur ki, bizim bugün 2 müəlliməmiz də bizdən iştirak edir. Mən bu yaxınlarda bir alimin sözlərini oxudum, yazısını oxudum. Orada qeyd edildi ki, bu son zəngə ciddi baxmaq, başqa cür yanaşmaq lazımdır. Təkcə orada belə deyək də musiqi çaldırıb oynamaq, nə bilim eyni paltar geyinmək yox. Bu tərbiyəvi bir hərəkətdir. Yəni tərbiyəvi necə? Yəni o məktəbi qurtarmaq nə deməkdir? Məktəb qurtaranda arzulayırsan, nə olacağam, hara gedəcəm, hansı yolu seçəcəm, vətənə, dövlətə, xalqa layiqli bir övlad olmaq üçün hansı peşəni seçim, hansı sənəti seçim, hansı institutu seçim. Biz 80-ci ildə şəxsən onu fikirləşirdik, arzular qururduq, necə olacaq? İndi hansımız arzuya çatdı, yarımçı çatdı, bütöv çatdı. Amma biz həmişə çalışmışıq ki, bəli, dövlətimizə, xalqımıza vicdanlı olaq. Amma həmin ruhda da övladlarımızı böyüdək. Və bugünkü görüşümüz də mənə elə gəlir ki, tərbiyəvi bir görüşdür. Allah ölənlərə rəhmət eləsin, 3 nəfərimiz rəhmətə gedib. Amma ölkə daxilindən xaricdə, Amerikada olub qrup yoldaşımız, sinif yoldaşımız, Moskvada var, Sankt-Peterburqda var. Bu səbəbdən onlar gələ bilmədilər. Amma inanın ki, bugün saat 5-də elə bizim Amerikada olan sinif yoldaşımız bizi yuxudan ayıdıb. O vaxtdan qrup saat 5-dən ayaq üstədir. Hamı bir-biri ilə salamlaşır, görüşür, özü görüntülü. Təəssüratlar çox böyükdür, çox böyük.
çalışsınlar, bir-birlərindən ünsiyyət olsunlar, mehribançılıq olsun. Elə bu həm şagirdlərə tövsiyədir, həm tələbələrə tövsiyədir. Bunu unutmasınlar. Yəni biz tələbə vaxtı da görüşmüşük. 15 ildən sonra, 20 ildən sonra bizim görüşümüz olub. Burada da sinif yoldaşlarımızla görüşürük. Bu artıq 45-ci ilimizdir. Arzu edirik ki, Allah imkan versə bir 50 illiyimizi də keçirək. 45 ilin miskilini, həsrətini gətirmişik gün bura. O qubar olmuş məqamlar var, ondan sonra toz başmış xatirələr var. Hərə bir xatirə gətirib, hərənin ucunda bir xatirə var. Elə xatirələr var ki, yadımızdan çıxıbdır. Yoldaş deyir, sonra yavaş yadına salırsan. Bu gün elə bir yaş dövrüdür ki, biz xatirələrə daha çox yer veririk. Yaşadığımız, keçdiyimiz günləri o nostalji hisslərlə yaşayırıq ki, boylananda arxaya baxaq görə biz necə yaşamışıq? Yaşamışıqmı? Dəyərmi həmin xatirələrə baxmağa? Və bir gün arxaya dönəndə mən bugünkü burada oturub gördüyüm uşaqlar ki var, sinif yoldaşlarım, baxıram ki, yaşamağa dəyər. Yəni o hisslər itməyibdir, səmimi hisslərdir. Əslində bizim bir dəfə görüşümüz olmuşdu 30 illiyimizdə, ancaq bu qədər heyətlə yox, belə deyək ki, bu qədər şagirdlə yox. O zaman çox az sayda şagirdlərimiz yığışmışdılar. Bizim dünyadan gedən müəllimlərimiz də var ki, hansı ki biz onları dünən, bugün ziyarət elədik. Dünyadan köçən şagird dostlarımız var ki, biz onları qəbirlərini ziyarət elədik və onların ruhuna dualar oxuduq təbii ki. Çox xahiş edirəm, əziz valideynlər, əziz şagirdlər, əziz gənclər, əziz yeniyetmələr, axı siz də məzun olacaqsınız. Çalışın ki, bu dövlət üçün, bu ölkə üçün yararlı olun. Bizim də ola bilsin ki, uşaq vaxtlarımızda çox aqressivliyimiz olubdur. Amma biz onu sanki şıltaqlıq kimi dərk eləmişik. Bir-birimizə qarşı hansısa zərər vermək, kiməsə zərər yetirmək kimi bir düşüncəmiz olmayıbdır. Sadəcə məktəb şıltaqlığı kimi olub. Məzun olmaqla bağlı bilirsiniz ki, son zəng günü hər il qeyd olunurdu. Bunu ləğv etmək istəyənlərə də demək istəyirəm ki, siz onu ləğv etməyin. Amma eləyin ki, o uşaqlar o son zəng günündə o keçirdikləri hissi ömür boyu öz xatirələrində yaşada bilsinlər. Çox sağ olun ki, siz də bizim bu sevincimizdə şərik oldunuz.